Değerli Dərələz qəzetinin izləyiciləri, oxucuları, değerli Dərələz TV'nin izləyiciləri, bugün Rabuf Kamal'la, Elbəy Qəmbərovla, Vəli qardaşımızla gəlmişik. Məqsədimiz Əlincə qalasına çıxmaqdır. Əlincə qalasını çəkib sizlərə göstərməkdir. Bax, müəllim, özünüz necə hiss edirsiniz burada, bu qalanın ətəyində? Çok güzel, güzel təbiəti var, güzel havası var. Səhər saat 6'da biz gəlmişik bura. Yanaqlıdan qalxaşıq, qalxabilirik. İnşallah qalxarıq Mehdi müəllim. Əlincə qalasının adını eşitmişdik, özümüz gəlməmişdik. Yəni bizə də nəsib oldu belə bir tarixi bir ziyarət eləməyə. Bizi bu Əlincə qalasına gətirən qardaşımız, Vəli qardaşımız. Hələlik, siz buradasınız da? Buradayım. Var iki cahan, ben bu cahana sığmazam. Gövher-i lamekan benim, kör mekana sığmazam. Erş ile ferş kafirun, münneb bulundu cümleçün. Kes sözü. Deməli dostlar, biz o zirvəyə qalxacağıq. Yolumuz oradandır. İlandağdır. Qardaşlarım gəlir. Kəhliklərin səsi adamı valeh eləyir. Adamı gözəlliyi seyr elədikcə deyilənə görə qarşımıza ola bilsin ki, dağ keçisi də çıxa bilər. Səhər-səhərdir. Saat 6'da yol başlamışıq. Kəhliyin səsini bilmirəm, eşidirsiniz yoxsa yox. Sen onu birazdan denedin. Gözden gibi çıkabilmez, peki sen. Sen bana yapamadın. Yalnız bulmadı. Güzelliğe bak. Havaya bak. Havanın Güzel güzeldir yani. Sokağına. emeği olan herkese teşekkür etmek lazım. Demək olar ki, hələ yolu yarıq eləməmişik, bax. Dostlar, bax. Buralar qalanın da divarları görünür. Əlincə qalasının, daha doğrusu Əlincə qalasına gedən yolun kənarlarını bax bu cür daşlarla düzüblər ki, axıntı olmasın. Çok güzeldi. Çok mühteşemdi. Əlincə qalası bak kardeşler. Çok yüksektedir. Buradan bakanda her yer qar ayağının altında. Bakın. Bu güzelliği bir daha seyr edin. Rabuf müəllimlə Elbəy müəllim arxadan asta-asta söhbət eləyə gəlirlər. Təəssüratlarını bölüşürlər. Bura işıq da çəkiblər. Bu gözəlliyə baxın. Bu möhtəşəm qalanın. Ha, o daş da oradan tökülməz başımıza. Buna bax. Hə dostlar, zirvəyə yaxınlaşırıq. Bəlkə də yarı eləmişik yolu.
Elbəy müəllimlə Rəuf müəllim gəlir asta-asta. 1500-dən çox pilləkən var. Daha baxın. Həqiqətən yoruldum. Yalandan deyim ki, yorulmadım. Bir tane de 700 ara. Əlincə qala. 1-ci 6-cı əsrlərə aid dünya əhəmiyyətli abidə. Baxın bu əzəmətli bir dağa baxın. Bizi gətirən maşın harda qalır? Qalanın giriş qapısıdır burası. Buradan belə qalanın mənə elə gəlir ki, içi sayılır. Bu daşları bura necə qaldırıblar? Çox gözəldir buranı. Kim bu cür ərsəyə gətirirsə, həqiqətən halal olsun. Ora getməliyik. Az qalıb tamamilə. Raqufla Elbəy artıq yorulublar. Yorulduqlarını da etiraf edirlər. Elbəy boynuna almır, amma Raquf müəllim deyir, qalxa bilmirəm. Bu daşları bura necə qaldırıblar? Nə ilə qaldırıblar? Azalmışam. Çıxmağa. $1500'dən çox pilləkən var deyilənə görə. Demək olar ki, lap az qalıbdır. Olduqca az qalıb məsafə. 60 illiyimi, deməli 60 yaşımda buranı görmək mənə nəsib olub. Bu günlərə şükürlər olsun. Bu günləri mənə yaşadanlara sonsuz təşəkkürümü bildirirəm. Əməyi olan hər kəs var olsun. Doğrudan başım fırlanır. Bəlkə təzyiqim düşür, qalxır. Deyə bilmərəm, amma nəsə hiss eləyirəm ki, özümdə nəsə çatmır. Qala divarları maraqlıdır.
İkinci qala divarı. Bu boyda yolu biz piyada qət eləmişik. 1500'den çox pilləkən. Hələ ora kimi getməliyəm. Burada biraz oturum, dincəlim. Çox yoruldum. Başım fırlanır. Demək ki, yolun laf başındayım. Demək olar ki, qalanın hər yerində işıqlandırma sistemləri quraşdırıblar. Dostlar, mən sizə dağ keçilərini göstərirəm. Dağın başında görürsünüz. Dağ keçiləri sürüylə. Görürsünüz mü? Bakın. Bakın. Görürsünüz. Bakın. Bu güzelliğe bakın. Bakın. Bu güzelliği görmek mənə nəsib oldu. Çok şükürler olsun. Bakın. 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 Keçilere bakın. Muhteşem. Bu qalanın qalıqlarıdır. Əsas yaşayış yeri burasıdır. Buranın qalıqlarıdır. Baxın. Buradan böyle bir güzel görüntü, manzara var. Bakın. Bakın. Güzelliği görün. Nazlana gelirler. Demək olar ki, tam yorulublar. Dostlar, bakın. Qayanı çapıb buradan pilləkən düzəldiblər. Bu qayalar çapılaraq pilləkən düzəldiblər. Demək olar ki, Raquf müəllim yorulub. Gəlmək istəmir. Elbəy müəllim onu dilə tutub gətirir. Elbəy müəllimin kefi kökdür. Hərdən bir Nəsiminin şeirlərinin səsləndirir. Burada bir gözəl mənzərə açılır. Ben size bu güzellikleri göstereyim. Bakın. Bakın dostlar. Bu güzelliğe bakın. Bu muhteşem görüntünü görmek her adama nasip olmur. Bakın.
Burası ne güzeldi. Nece güzeldi. Bakın, bakın, bakın. Hay Allah, güzelliğe bak. Bu möhtəşəm güzelliği bize bəxş etdiyinə görə uca Tanrıya şükürlər olsun. Buradan belə gözəl görüntülər var. Rəbi müəllim gəlmədi. Elbəy müəllim gəldi. Ama gözəlliyə baxın dostlar. Bu gözəlliyi sizə göstərməkdən zövq alıram. Dərələz TV olaraq bəziləri gedir. Mənim kanalım öz adına çıxıb deyir Mehdi müəllim. Məndən sonra açıb. Mən 5 il bundan qabaq Dərələz TV-ni yaratmışam. Mən möhtəşəm də görüntülər çəkirəm, paylaşıram. Bax bunlar deməli o vaxtı qalanın su anbarına su toplamaq üçündür. Bu kanallar. Su. Su toplama yeri. Deməli o keçilər gəlib buradan su içirmiş. Dağ keçiləri. Baxın. Bakın. Maşınımız oradadır. Gel Elbəy müəllim. Gel. Fəth elədik. O zirvələrdən fikirləyirsiniz kanallar var. Suyu toplamaq üçündür. Bu günlərə şükürlər olsun. Geldik. Sizinle vidalaşırıq. Allah'a emanet olun. Dərələz TV olarak Naxçıvandan, Əlincə qalasından. Geri qayıdırıq geldiğimiz yolları dostlar. Bu güzel görüntüler var. Gözəllikdən ayrılmaq olmur. Adam istəmir bu gözəllikdən ayrılsın, gelsin. Hər birinizi arzulayıram ki, vaxtınız olarsa, Naxçıvana gələrsinizsə, Əlincə qalasıdır, Azab kəfdir, Batabat yaylağıdır, Ordubadı gəzmək heç vaxt əldən verməyin.